Salam. Bu dəfə sözüm məhərrəmlik barədə danışanlaradır. Məhərrəmlik barədə danışırlar. Dostlar, məhərrəmlik barədə siz danışırsınız. Məhərrəmlik belə getdi, nə bilim, dini dəyərlər filan. Bir toylar oldu bu yaxın günlərdə bizim yaxın əzizimizin Qusarda və hər kəs bir çox kəslər başladı ki, məhərrəmlikdə toy olarmı, filan olarmı bu cür danışmağa. Gözəl dostlar, ikinci dəyərlik canını açıb bu sözləri deyib çıxıram. Məhərrəmlik dəyərlərinə hörmət qoyan, bu boyda ağzı dolu burdan danışan o çox adamlara deyirəm, əsasən də komentari yazan. Köhnə Erməni qəbristanlığı deyilən yer var da, orada indi otellər filan var. Targovada restoranlar var, o var, bu var. Əgər gedin ora bir baxın, hamısı xaricilərdir mi? Deyim ki, xaricilər üçün məhərrəmlik yoxdur, büyük ölkədir, bəli, restoranda odur, kim istər gedər. Bəli, kim istər gedirsə, kim istər toy da edər. Adama bir xoşbəxt olsun, adama bir gözəl söz deməyin yerinə məcbur oldum ki, mən o toy videosunu silməyə. Çünki orada bir neçə ağıllı özünü hesab eləyən kəslər, bugünkü dünyada baş verən olaylara filana baxmayan hadisələri dünyada bir dənə gün çıxır, biraz qurudu yaşadığı yerlər, sakitçilikdir, düşünürlər ki, so da hər şey yaxşıdır. Hər kəs öz başına gələndə sonra deyir ki, şimdi mənim başıma gəldi, anda başlayırlar ağlamağa, bir şeylər danışmağa, pis olmağa da. İndi məhərrəmlik günüdür, kim inanır? İnanır, kim inanmır? İnanmır. Gedin o restoranlarda, gedin o diskotenkalarda, o klublarda, barlarda olan nə qədər müsülman xanımı və müsülman kişilər var. Baxın da, içən kim, nə bilim, yiyən kim, əylənən kim, o qədər siz o şeylərdən, dəyərlərdən danışırsınızsa, onlardan da danışın. Adam toy eləyib. Toy eləyib, xoşbəxt, halal öz yoldaşını toy eləyib. Münasibət qurmaq, toy eləyib, yaşamaq olmaz. Amma otellərdə səhərdən axşamacan 1000 dənə oyunlardan çıxmaq olar. Orada da var da müsülmanlar. Kim inanır? Bugün məhərrəmlik dəyərlərinə hörmət qoyur. Kim inanmır? Amma restoran, hər yeri, bir dənə restoranı mənə göstər ki, orada muzika bugün yoxdur, içki yoxdur, şənlik yoxdur, orada müsülmançılıqlar, bizimlər yoxdur, bir dənəni göstər dənə. Onlar indi hansıdır bir dini adam bunu eləmir. Amma obşi, qlobal tanınmış, Targovudan tutmuş hər yerdə doludur. Niyə ona bir söz deyən yox? Ki, biz müsülmançıyıq, müsülmanıq. Çünki konstitusiyada, qanunda elə bir şey yoxdur. Ona görə də, amma konstitusiyada, qanunda elə şey yoxdur deyə dini dəyərlərinə hörmət qoymayan nə qədər adam restoranda, oteldə, orada, bəlkə də o sözləri mənə burada toy eləyəndə artıq yazanlar, bəlkə də özlərin uşaqları, qardaşları, yoldaşı və kimlərsə oradadılar o restoranda, əyləncədədirlər. Əyləncədən durmurlar, əyləncəyə gedirlər, toy olmaz. Fərqi nədir? Fərqi nədir? Mənə bir izah elə. Əyləncədə də çoxları tanış edir, oradan sonra gedirlər haralarasa, nələrəsə eləməyə. Bir çoxları. Mən bilirəm bunları. Görmüşəm, görürəm. Ha, toy eləyib. Halal arvad alıb adam, toy eləyib. O da belə dini dəyərlərə kimsə inanır, kimsə inanmır. Yəni, məhərrəmlik o demək deyil ki, hamısı inanır, hamısı ona əməl eləyir. Yəni ki, hamısı əməl eləmir. Niyə başqa adamın işinə burununu soxursunuz? Başqa adamın işinə burununu soxursunuz. Xoş deyil, keçin o tərəfə də. Durursunuz orada, məhərrəmlikdə toy olar. Yox, məhərrəmlikdə o şey, otellərdə səhərə qədər hər şey olar. Gedərsiniz orada karaokelərdə oxumaq, yemək, içmək olar.
Targovo'da birçok ben bilirim ki restoranlar var. Seher'e kadar müzik, eğlence, diskotenka, o bu veya birçok yerlerde. Olar, ora gitmeyi olar. Ama onlara bir söz demek olmaz. Durun burada bir toy eleyen, hoşbəxt olan ailesinin barədə gic-gic danışın. Biz buyuq. Biz pis şeyleri həmişə tapırıq, pis danışırıq, pisliyirik, gözdən salmağa çalışırıq. Adi, mən özüm barədə danışacağım. Dünya üzərində bir professor çıxıb Amerikada qlobal istiliklərdən 10 il ərzində, siz yəqin çoxları bunu görmüşsünüz. Və deyirlər ki, onun adı yadından çıxdı, kişi mən özüm də paylaşımlarda eləmişəm. Dünya üzərində deyir, təbii fəlakətlər, yəni dünya deyir bir 10 il ərzində belə getsə deyir, Putinə, Bidenə, dünyanın ən tanınmış liderinə xahiş edib də, deyir, oyanın deyir millətə, insanlara. Belə getsə deyir, dünya deyir, vso deyir, inqilaba dönəcək, dünya deyir, çökəcək, dünyanın sonu gələcək. Mən Nadim Əlixanov öz Instagram səhifəsində, orada açın səhifənin aşağına. Üzr istəyirəm, orada yazdığı sözü mən o yazanda tam olaraq anlamamışdım, o sözü, rus sözü. Sonra mən onu anlayanda, önce mən onu silmədim ki, qoy qalsın. Yəni ki, onu özü mən çoxdan, orada bilmirəm vaxtı. Mən 2014-cü, 13-cü illərdən həmən o professorun dediklərini demişəm ki, dünyada təbii fəlakətlər, xəstəliklər və 3-cü dünya savaşı, bunlar gələcək insan azaltmaq prosesi gətirəcək. Bunu dedim, dünya idarə edənlər eləyəcək demişəm. Bığım yoxdur, işidən yoxdur. Balaca bir ölkədə yaşayırıq, paxıllar da dolu. Amma bizim ölkədə olan insanlar, olsaydı bir Evropalı, Xristiyan, Rus, o bu, inanın ki, mən bəlkə dünyacasına verdiyim proqnozlarını hər kəs məndən danışardı. Amma mənim ayağımdan götürür, dartır aşağı. Nə edirsən, pis olursan. Deyirsən, baykuş, baykuş proqnozlar niyə verirsən, belə şeylər niyə deyilsən. Yaxşı, mən bir xeyli vaxtı susmuşam, demirəm. Çünki mən ayın sonunda erməni təxribatı olacağını dedim. Bəzilər deyir ki, sən erməni təxribatı hər zaman olur. Erməni təxribatı 2-3 aydan bir olur, belə şəhid verəcəyiniz qədər güclü təxribatlar. Ya ayda bir dəfə olur, ya 2-3 aydan, ya ildə 1-2 dəfə olur. Mən ayın 25 avqust idi, yoxsa 18 avqust idi, iminlə ayın son günlərində sərhədçilərə dedim ki, sərhədçilər, ehtiyatlı olun, erməni təxribat görürün bizdə güclü. Biz 3-4 dənə səhv etməmsə bir çox şəhid verdik də bu ayın sonunda təxribatı. Bu proqnozu verdi, düz çıxdı, ona lağ eləyirsiniz. İllər öncə, bugünkü gün qədər, bu illər qədər dünya üzərində yanğınlar, zəlzələlər, tufanlar, sellər, çayların aşması, bu qədər insanları, maşınlara, mülklərə ziyan verəcəyi qədər olmuşdu mu dostlar? Axı, olmamışdı. Olmamışdı. Son 2-3 ildir dünya üzərində sanki birdən-birə bir start veriblər ki, təbii fəlakətlər dəhşət çoxalır və getdikcə də bu çoxalacaq. Bunları görən türk alimləri, Avropa, Amerika, bir çox alimlər bunu görəndən sonra və öz laboratoriyalarında orada-burada yoxlamalar aparandan sonra üzə durub deyirlər ki, belə olacaq elə. Hətta dünyanın ən güclü saydığı ekstrasenslər belə bugünkü gün bunu deyir. Bəs belə şeylər olmayanda, hər şey sakit olanda, stabil olanda bunu kim dedi? Kim dedi? 2017-ci, 18-ci illərdə qədər sakitçilik dövrü sürürdü də, normal idi, arada bir olur da dünyada bir hadisələr həmişəki kimi olur. Amma 2018-dən sonra dünyanın büyük bəlanı xəstəlik gəldi. COVID-19 nə qədər can aldı, düzdür mü? Ondan sonra Qarabağ savaş gəldi bizim üçün, bölgə üçün. Ondan sonra Ukrayna
Rusya savaş hələ də dayanmır. Və Ukrayna Rusya savaşı olanda həmən sizin dediyiniz mənə inanmayan, onlara inanaran, mənə lağrıyan adamlara aiddir. Türk hocaları Azərbaycanın bugün Milli Məclisində oturan bəzi politologlar rəy alanda, mənim bir daha çəkmək istəmirəm, gözəl yadımdadır. Və Azərbaycanın ən tanınmış politologlar bütün gün siyasi kanallarında, efirlərdə çıxıb bu savaş payıza qədər qutaracaq demirdi mi? Sizin belə çoxların təriflədiyiniz Moskvada oturduğu ekstrasens Zirəddin bəy, indi mən ona artıq eksik danışmaq istəmirəm. 24 günə savaş qutaracaq deməmişdi mi? Və başqa bir ekstrasenslər bu ilin sonuna bu savaşı qutaracağını deməyib mi və demir mi? Amma mən Nadim bu savaşı başlayacağını və dünya savaşa qədər gedəcəyini demişdim. Və bu da ona doğru gedir. Hətta yenə də cənab Erdoğan bəy gedib Soçidə görüşə, indi siyasətdən xəbəri olmayanlara deyirəm, Soçi görüşündə dünənləri yoxsa biri günü gedib Putinlə danışanda yenə də bu savaşın qutarmağından, stabilliyindən, regionda şəffaflığından danışır. Mən yenə də bugünkü gün deyirəm, bu kivdə söhbətlər ki, bu savaş 3-cü dünya savaşa gedib çıxacaqlar. Bu savaş bitən deyil. Afrikada, dünyanın hər yerində yavaş-yavaş başqa savaşlar başlayacaq. Mən məhərrəmlik barədə danışmaq üçün çıxmışdım, əziz gözəl dostlarım. Mən sizlərə bir-iki dənə ipucuları verim. Biz bugün çöldə gün var deyə, sakitçilikdir deyə, əzizlərimizə başımıza bir şey gəlməyibdir deyə, əşşi Afrikada, Rusiyada, Ukraynada olandan mənə nə deyirsiniz? Amma Rusiyada dünyanın hər yerində bizim əzizlərimiz yaşayır. Və çoxların da əzizləri, qohumları rəhmətə gedənlər var. Onlar mənim sözlərimi anlayar. Rusiyada mən dedim, axı, büyük miqrant yığını oldu, bir ara yedi, biraz sakitləşdirib, birazdan yenə də yığacaqlar. Rusiyada ara verərək cavanları yığışdırıb aparacaq. Ara verərək cavanları yığışdırıb aparacaq. Rusiyada yaşayan bugünkü gün hər bir cavan üçün orada qalmaq, yaşamaq təhlükəlidir. Bugün olmasa da sabah, sabah olmasa da o biri gün Rusiyada olan tüm cavanları yavaş-yavaş əsasında qara milləti aparacaqlar savaşa. Niyə? Çünki onlar deyirlər açıqçasına. Siz bugün burada qazanıb yaşamaqdan ötürü gəlmişsiniz, burada öz gününüzü ağlamışsınız, yaşayırsınızsa, savaşa da getməlisiniz. Siz niyə deyə bilərsiniz ona? Heç də deyə bilməzsiniz. Mən bunları sizlərə aylar, illər öncə deyəndə lağ eləyirdiniz. Hətta indi də o lağ eləyənlər var. Dünən o biri gün bir toyda oldum, Qusarda, Allah xoşbəxt eləsin. Təsəvvür edin ki, onların valideynlərdən mənə indi xəbər eləyib ki, Nadim deyir, orada bəzilər komentariyalar yazıb ki, deyir, bəs məhərləmlikdə toy eləməkmi olar? Ay, onun burun bu işinə burun soxanlar, adam toy eləyib. Məhərləmlikdə toy eləyəndə günahdır. Qalan vaxtında günah deyil. Mən dini dəyərlərə hörmət edən bir adamam. Amma çox dərinlərə girmək istəmirəm. Onu deyənlər əvvəl getsin, o qəlməni qəbristanlığında çoxlu otellər var. Dün Azərbaycanın hər yerdə otellər var. Bir balaca otelin qabağında gözləsin bir yarım saat, 20 dəqiqə. Orada o sözləri getsin onlara desin. Toy eləyib, kəbin eləyib. Halal arvad alanlara deməsinlər ki, ay, toy mu eləyər? Geçsin bütün gün karaoke-lərdə, əyləncə məkanlarda rakıdan, viskidən, oradan, buradan verib, min dənə cür açıq fason paltarları giyinən müsülman qızları var bizim çoxları. Onlara desin. Targovada orada, burada gedirsən, axşam muzika hər yer işləyir. Onlara desin. Toy eləyib adam, gedib min dənə oyundan çıxmayıb, səhərə qədər otellərdə zat belə şeylər eləməyib. Ona yox, bunun burnunu soxan, o məhərrəmlikdən danışanlar, onun burnu işini burnu, onlara desin sözü varsa. Onlar da müsülmandır, onlar da çoxdur. Hə, adam xoşbəxt olur, toy eləyib. Adam inanmaya bilər, adamın şəxsi işidir. Ya da ki, hansısa bölgələrdə məhərrəmlikinə çox əməl eləməyənlər var. Bizim, məsəl üçün, Qusar tərəfdə məhərrəmliyə kimlərsə inanmır da, çoxları toy eləyir.
Her gün Qusarda restoranda toy var, doludur. Çünkü insanlar var inanır, insan var inanmır. Bunun ne var ki siz bu kadar adam kəbin eləyir, ailə qurur, xoşbəxt olur. Buna burun soxaraq orada nələrsə yazırsınız. Dünyada mason aləmi götürüb, gic-gic bloggerləri efirlərə verib. Məni TikTok'da blok eləyiblər. Məni TikTok'da blok eləyib, mənim səhifəni blok eləyiblər. Niyə? Bu kimi ciddi şeyləri deyir deyə siyasi güya. Mən heç vaxt siyasi orada bir şey deməmişim. Hətta burada da orada da. Mən dünyada gedən prosesləri analiz eləyirəm. Hisslərimlə analizlərimi bir yerdə sizlərə deyib çatdırıram. Ona görə də TikTok'da gic-gic şeyləri paylaşır millətin başı. Niyə TikTok'da? Bəs olsun o Rusiyanın, Türkiyənin, onun bunun prezidentlərin danışıqları, bəzi büyük yanğınları, paylaşımları silmir. O barədə danışıb izah eləyən məni blok eləyirlər. Niyə? TikTok niyə bunu eləyirlər? Çünki millət oyananda dünya üzərində mənim dedik sözlər çatsa bütün dünyaya, dünyada büyük bir inqilab baş verə bilər. Amerika'da bir profesordur deyə işitdi, nə qədər insanlar oyanıb artıq. Deyirlər ki, aha, amma bizim kimi bir proqnozu verib dəfələrlə düz çıxanda da, onu da dünya işitsə, nə olacaq? Sağ olsun bizim millətimiz, bizim dostlarımız, siz çox da kömək edirsiniz ki, özümüzün, balalarımızın, gələcəyimizin sağ qalması üçün, yaşaması üçün dedik sözlərə, blok eləyirsiniz, spam eləyirsiniz, qoymursunuz ki, illət işitsin, lağ eləyirsiniz. Bu boyda dediyi sözlər Avropa Rus işidəndə qulaqları açıb işidir. O boyda güclü universitetləri olan, o boyda təhsil olan ölkələrində professor mənim dediklərimi bugün deyəndə bütün dünya onu paylaşır, qulaq asır. Mənim bığım yoxdur deyə bir ata var, misalı var Bugün mənim dediklərimə, ay şeytandır, la, bala, hər şeytanam nəyəm, dediklərim ki, düzdür, düz çıxır, düz ki analiz eləyirəm. Belə şeylərə fikir vermək lazımdır. Biz belə bugün gün görərək çöldə, bəli, ölən öldü getdi danışa bilməz, amma ölənin yaxını ki var, o acı çəkir, o ki yadına düşər, o ki yadına gələr, onun yadına düşər bu mənim dedik sözləri. Çoxları bugün Azərbaycanda nə qədər mülklərə ziyan dəydi, əşyalara, ona, buna nə qədər bu sulardan, yağışlardan ziyan çəkdi. Mən o gün dedim, harda kimin damında orada, burada deşik meşik varsa, bağlayın dedim. Çoxlu yağışlar, sellər, küləklər gəlir dedim, dağıntılar olacaq. Yağışlar gəldi, Qusar, bütün bölgələrdə yağışlardan, bazarlarda, orada, burada çoxları malına, mülkünü ziyan dəydi. Yəqin onlar indi məni anlayarlar ki, mən buna lağlayıb keçməməliydim. İndi də büyük küləklər gəlir. Əməli ki, deyirsiniz ki, payızda külək gələr. Gəlir. O əvvəl sizin gördüyü illərdəki kimi küləklər deyil. Daha çox dağıdıcıdır. Ona görə kimin evində orada, burada küləklə dağıda biləcəyi bir şey varsa, indidən gedin, usta çağırın, özünüz qoruyun, vurun, bərkidin ki, əvvəlki kimi küləklər deyil. Əvvəl küləyin sürəti, məsəl üçün, indi mən sürət şeylər ölçən deyiləm də, az sürətlə gəlirdisə, indi daha çox böyük sürətlə gəlir. Daha çox böyük dağıntılar eləyir. O da sizin malınıza, mülkünüzə ziyan dəyməyinə gətirib çıxardır sabah. Bir çoxların hətta evinizə, başınıza nəsə dəyməyinə, ölməyinə gətirib çıxardırlar. Ona görə də, bugün bunu hava proqnozlarda deməyib. Bunu olar 15 günə, 20 günə, 1 aya, 2 aya, amma bu küləklər də bizi gözləyir. Yağışlar getdikcə, 2025-ci ilə qədər dünya dəhşətli fəlakətlərini biləşəcəklər. 2025-ci ilə sonuncu hansısa aylara qədər, 2024-2025, Azərbaycanın hansısa bölgələrindən birində, dünyanın bir çox ölkələrində, hətta Türkiyədə, Büyük zəlzələlər yaradacaqlar yer altında. Biz də deyəcək, təbii fəlakətlərdir, iqlim dəyişikdir. Meşələri niyə yandırırlar?
güya özü mü yanır? Meşeleri yandırdığını bazı videolar bizim kabağınıza çıxırlar ki spesialını yandırırlar. Niye yandırırlar? Çünkü meşe yandıranda duman, bulu çoxalır. Bulu çoxalanda həm istilikler globallaşır, təbiyyət azalır, oksigen ölür, həm də bulu çoxalır. Yəni yağışlara, belə şeylərə daha çox təkan verir. Yer altında qazlar çoxalır. Yəni mən bunu elmi cəhətdən sübut edə bilməsə də, bunlar getdikcə təbii fəlakətləri mason siyasətin özü eləyir. Hərbi gəmilərlə, zatla yer altında təkanlar, filanlar eləyirlər. Mən onu həmişə deyirdim. Hərbi gəmilərlə bizim üçün başımıza hadisələr gətirir deyəndə gətirəcək. Mənə çoxları gülürdü. Türkiyədə yadındadır mı? Həmişə Amerikan gəmisi gələndə Türk xalqı əsir qorxur. Amerikan o gəmi var, büyük gəmisi. Çoxları yəqin bilir, işidiblər. Savaş gəmisidir, nədir radarları olan. Türkiyə o gəmi gələndə yenə də türklər, alimlər danışır. Yenə də Türkiyədə nəsə baş verəcək filan danışırlar. Mən onları illər öncə bunu demişdim. Ki, belə şeylər edəcəklər. Amma indi alimlər, insanlar, alim insan gözünə görənə danışır. Mən hisslərimi danışırım. İddə heyvanlarda his olanda zəlzələ hiss eləyəndə deyir ki, itlər, toyuqlar, heyvanlar qurulluyur, eləyir. His var da onlarda. Onlar onda şeytan deyil. Kəsirsiz, yiyirsiz, nə bilim, qoyunu hətta qurban bayramında da kəsirik. Onlar şeytan deyil. Amma insanda hisslər olanda bu şeytan olur. Bəsdir bu dini dəyərlərdən istifadə eləyərək, bizim kimi insanların xeyirlərinə doğru danışan insanları pisləyərək, gözündən salaraq dini provokasiyalar aparan bəzi insanlar, dininin dərindən bilmədiyi, mən energetika, mən kiminsə nəyisə pislik eləyən, hər şeyi görən, bilən hər şey özü Allahdır. Hər şeyin özü Allahdır, mən Allahlıq eləmirəm ki. Mən sadəcə balaca bir hisslərimi, ip ucları analizləri ilə sizə çatdırıram. Bir analizləri ilə, psixoloq kimi, bir politoloq kimi. Politoloq, psixoloq sizlərə bunlara deyəndə o elmi adam normaldır, amma mən bunlara deyəndə oluram şeytan. Hər nə oluram sizlər üçün deyirəm. Biz bu videoları dünyanın hər yeri çatdırmalıyıq. Masonlar üçün qalmağa yerlər, adalar, hər şey var. Olan qara camanta olacaq. Biz neyiniyək deyə keçməyəcəyik. Nə tərk o Amerikan professoru bunları çatdırırsa bütün dünyaya. Bizim dediklərimizi də sizin çatdırmağınıza şansınız var. Nə tərk bu Emil bəy kimi bəzilər burada gölüyür. Sabah Emil bəyin yaxınına, özünə bir hadisə dəyəndə bu dediklərindən. Onda Emil bəy gülməyəcək. Emil bəy bu sözləri xatırlayacaq. Ya xatırlayacaq Emil bəy, ya da xatırlaya bilməyəcək bir yerə gedə bilər. İstağfurullah, üzülürsək bu sözünə görə. Amma bu, bura gedir. Bugün o qədər adam olub ki, mənim sözlərimi deyib, hadisələrdən, fəlakətlərdən mənə gülüb əziyyət çəkən və bugün bəlkə də yaşamayanlar. Rak xəstəlik baş alıb gedir, patpolunu biz onu bilmirik, getdikcə çoxalır. Mən onu demişdim öz proqnozlarımda. Koronavirus kimi bəzi viruslar var, başqa xəstəliklərə təkan verir, bunlara ucu üstü bağlı şəkildə gedir. Dünyada gözünə görən 2 dənə qlobal məsələ qalıb hal-hazırda. Xəstəliyi var, üstü bağlı gedir. 2 dənə məsələ var. Dünya savaşı gedən təkan var, yavaş-yavaş hazırlıq gedir ona. Bir də təbii fəlakətləri sürətləndirir. Çünki insanların mülkləri dağıdan 2 dənə ən böyük qlobal məsələ budur. Bir də xəstəliklərlə bizə yediyinlə onunla bunu bizi millət zombiləşməsəydi bu sözləri anlayardı, qulağa sardı, başa düşərdi mən nə demək istədiyini. Söhbət dünyadan gedir. Allah sizi qorusun. Bu yaxınlarda ciddi ad çəkərək bölgələrdən proqnozlar sizlərə çatdıracağam. Allah sizləri qorusun. Kimlərin isə işinə burunu soxmayasınız. Hərənin öz işi var. Kimə xoşdur o işini görərək yaşa, çünki dünya azaddır, hərənin öz işi. Kimə xoş deyil, yaşama, mənə də qulaq asmaq istəyən ilə, eləmək istəməyən də eləmə. Qaldı ki, yenə də deyirəm, kim neyir, öz işidir. Yox, kiminsə işinə qarışırsınızsa, qlobal olaraq əvvəl işlərə qarışın, sonra bir dənə insanın həyətinə qarışın. Sağ olun, mənə işidən izləyən hər bir kəs. Öpürəm sizləri. Dünyada gün sakitçilikdir deyə bugünkü gün, bu yaxın zamanlarda dünyada
Təzə büyük savaşlara təkan olacaq. Yenə də büyük sular, sellər, büyük küləklər, uraqanlar. Və bir də mən demişdim, bu ilin sonuna qədər dünyada ikinci qorxulu zəlzələ gəlir. Amma bizim ölkəyə bizə aid deyil, qorxmayın. Yəni, Türkiyədə deyil. Yüngül şeylər olsa da büyük dağıdıcı. Bu ya Afrika ölkələrdir, ya Latin Amerika tərəflərdir, ya Qitaymı, Yaponiyadır. Bir dənə növbəti zəlzələ bu il gəlir, amma 2024-2025 dağıdıcı zəlzələr gəlir. Hələlik, sağ olun.